Esselamu aleykum ve rahmetullahi ve berekat. Əziz və dəyərli Müsəlmanbaz və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsihət edirəm. Şiəliyi tanımaq barəsində 206-cı videomuzdur. Paylaşmağı, bölüşməyi yaddan çıxarmayın. Çünki daha çox insanların bu şiəliyi tanımaq üçün, onların bu batil etiqadlarını tanımaq üçün bir səbəbdir. Və bu videomuzda Şiə elm əhli və həmçinin Şiə mərsiyə deyəni söyləyir ki, Allah Taala Adəmi və sonra deyir ki, bütün bəşəriyyəti məni və səni Fatimə görə yaradıb. Dinləyək. Yəni xəlq eyləmişəm Adəmi Zəhraya görə. Adəmi xəlq etmişəm Zəhraya görə. Yəni xəlq eyləmişəm Adəmi Zəhraya görə. Kəş nə Adəm həmiyə Adəmi Zəhraya görə. Və sonra deyir ki, bütün nəinki deyir Adəmi, bütün aləmi Zəhraya görə. Hazreti Zəhra sallallahu əleyhə ki, dünyamız da, ahirətimiz də bu xanıma görə xəlq olub. Və bizlər də bu xanıma görə xəlq olmuşuq. Bunlara görə Allah bizlərə mərhəmət eləyir. Allahu Ekber. Yəni, onlara görə Allah Subhanahu taala bizə mərhəmət edir və onlara görə biz xəlq etmişik, eldirmişik. Bu onların elm əhli idi, o ikinci gördüyünüz videoda. Məsciddə oturub insanlara moizə verənidir. Allahu Ekber.